Kazmadılar yer kimi, kırdılar ağaç kimi, öküldüler üstüne quduz kimi. Yəni Uşaq Gəncə İnkişaf Mərkəzi Publik Hüquqi Şəxsi Tarix Yaşanışlığı Dərnəyindən Əhməzədə Şahmaz Xocalı Sörgülü. O qarlı, şaxtalı, müsibət dolu, gecəni hələ də unutmamışım. Körpə harayına yetə bilməyən, çarəsiz ananı unutmamışım. Nə əzab, əziyyət çəkdi körpələr, bədənlər ayrıldı bir neçə yerə. Qaranlıq gecədə ayıldı gözüm, şahidlik etmədi bu vəhşiliyə. Ağaclar, budaqlar nalə çəkdilər. Daşlar qan gördükcə dəhşətə gəldi. Çığırıqlar qulağı batırdı əfsus. Düşmən çox qəddardı, insaf etmədi. Xocalı soyqırımında dünyasını dəyişən bütün vətəndaşlara Allahdan rəhmət edir.